Vergi məcəlləsinə təklif edilən dəyişikliklər paketi Milli Məclisə təqdim edilib. Əsas istiqamətlər sahibkarlıq fəaliyyətinin təşviq edilməsi, vergi tutma bazasının genişləndirilməsi, sosial xarakterli güzəştlər vasitəsilə əhalinin maliyyə vergi yükünün azaldılmasıdır. Beləliklə, dəyişikliklər növbəti ildə vergi ödəyicilərinə 50 milyon manat güzəşt nəzərdə tutulur. Hazırda qanun layihəsi ilə bağlı müzakirələr davam edir. Sahibkar subyektlərinə, bank sektoruna vergi təşviqlərinin, vergi güzəştlərinin verilməsi və sahibkarlıq fəaliyyətinin təşviq edilməsi sahibkarlıq subyektlərinə münasibətdə mühüm əhəmiyyət kəsb edir. Belə ki, bu istiqamət üzrə ən vacib güzəştlərdən biri də bank sektoruna vergi güzəştlərinin və vergi təşviqlərinin verilməsidir. Belə ki, ötən il ərzində həm vətən müharibəsi dövründə, həm də vətən müharibəsindən sonrakı dövr ərzində banklar kredit təşkilatları tərəfindən həm şəhidlərin, onların ailə üzvlərinin, eyni zamanda vətən müharibəsi iştirakçılarının, qazilərinin banka olan borclarının silinməsi həyata keçirilmişdir ki, banklar tərəfindən sosial məsuliyyət tədbirləri çərçivəsində bu kimi tədbirlər hal-hazırda da davam etdirilməkdədir.